Salam əziz dostlar və dəyərləndiyizlər. Yeni videoda hər birinizə salamlayıram və bu gün çox maraqlı bir video ilə qarşınızdayam. Mən sizə bir necə deyim? Facebook üzərində bir söz vermişdim ki, mən dinləmə ilə bağlı qızıl bir qayda paylaşacağam və bu postu paylaşmışdım. Ümumiyyətlə dinləmə elə bir bölmədir ki, bu bölməni bəzi səbəblər inkişaf etdirə bilər, bəzilər isə əksinə inkişaf etdirə bilmir. Bəs niyə görə inkişaf etdirə bilirlər? Buna bir çox səbəblər var, amma mən Burda bir qızıl qayda paylaşacağam. Və elə bir tələbə olmayacaq ki, onu inkişaf etdirə bilməsin. Yəni bu metodla çox rahat şəkildə necə deyirlər, inkişaf etdirə biləcəyiz. Deməli, birinci qaydamız, guys. Qayda. Bir dinləmə götürün. Çalışın ki, transkripti olsun, alt yazılı olsun, alt yazı qoşa biləsiniz. Birincisi ona alt yazsız baxın. Alt yazı. Alt yazı, yəni X qoyuram. Yəni alt yazsız baxmaq. 1-ci qayda alt yazsız bir dəfə baxın. Gəls ikinci qayda. 1-ci qayda 50% başa düşdüyünüz deyək ki. 2-ci qayda alt yazı ilə. Bura alt yaz deyib alt yazı yazıram. Gəls sual yaranır. Qulansanız zaman ümümi mənhiyə fokuslanırsan yoxsa cümlə-cümlə, yoxsa sözbəsöz? Xeyr, ancaq ümümi mənhiyə fokuslanın. Cümlə-bə-cümlə və ya da sözbəsöz söz. bir cümləyə fokuslanırsaz, digəri yaddan çıxacaq. Deməli nə edirsiniz? Alt yazsız baxırsınız ə üzr istəyirəm. Birinci qayda alt yazsız baxırsınız. İkinci qayda alt yazlı baxaraq başa düşmədiyiniz hissələri görürsüz. Və neçə faiz başa düşünüz alınıyırsız. Üçüncü qayda isə yenidən qaytırsız alt yazsız baxmağa. Bura bir x qoyuram. Alt yazsız baxırsınız. Artıq bu dəfə neçə faiz başa düşünüzü 4-cü qaydada biləcəksiniz. Artıq bu dəfə 4-cü qaydada alt yaz ilə yenidən baxanda görəcəksiniz ki, neçə faiz başa düşürsüz. Növbəti isə 5-ci qayda. Full olaraq video baxırsınız və 100 də deyə bilməsəm də 80-90% artıq rahat şəkildə başa düşəcəksiniz. Plan çox sadədir. Birinci alt yazsız baxırsınız, sonra alt yazlı, sonra alt yazsız, sonra alt yazlı. Sonra ümumi olaraq full bəxtə nəğa baxırsınız və sizə əminliklə əminli deyirəm ki, heçnə yox 1-2 ay müddətində dinləməniz 0-dan düz ən azı 80%-ə, 70%-ə çata biləcək.